əməkdar artist Abbas Bağırov öz avtomobilindən imtina etdi. Abbas digər yerli məşhurlar kimi bahalı avtomobilə yox, məhz mobilaya üstünlük verdi. Amma doğrudan ağlıma batıb. Ağlıma batıb. O çox bizə çox gözəl bir şeydir. Yəni onun yıxılma mümkün deyil. Saatda 30-40 kilometr gedir. Bu gündən sonra hər yerə ondan gedəcəm. Yəni bununla deyim hansı qəza yarada bilərsən? Yox. Elə millətlər yeridiyi yerdən sən də qəşəng yavaş-yavaş sür. Həm siz kürək düz qalır, ayaqlar yorulmur. Amma mən sizə deyim, adam elə hiss edir ki, güya yerirsin. Doğrudan elə bir hissiyyat var. Çox gözəl bir şeydir, mən ondan istəyirəm, əldə edirəm. Daim yeniliklər axtarışında olan seçilən ulduz bu dəfə də fərqlənməyi bacardı. Fikrində qəti olan Bağırov bu mini avtomobillə hər şeyə qənaət edəcəyini deyir. Hə, da yəni yanacaq yoxdur, nə bilim, yağ yemir, hansısa bir yeri sındı, cüzi bir, xırda bir ödənişlə sən onu düzəltdirə bilərsən, tıxacda qalmayacaqsan, vaxtı-vaxtında istədiyin yeri gedəcəksən, o dəbə düşəcək bu. Biraz bəlkə bu tıxacdan canımız qutarar. Yerli məşhurun bu mobila sevdası deyəsən hələ uzun çəkəcək. Nə olur ki, paltomu giyinirəm, yenə küçədə necə gəzirəm mən? Eynən də bunu sadəcə olaraq yəqin ki, bir açqıdan, eynəkdən qışda, yəni soğuqdan qorunmaq üçün eynə taxaram. Abbasdan daha bir yenilik. Telemekanda ilk dəfə olaraq əməkdar artist öz telefonu ilə mahnısına klip də çəkib. Bu gördüyünüz telefonla mən yaxşı ki varsan mahnıma klip çəkdim. Səninə çox sevirəm, yolunu gözləyirəm. İki ürək yollar, dünyanı bir dolanlar. Düşündüm ki, o mahnıya kim klip çəksin, düşündüm ki, necə bir klip çəkim, düşündüm ki, harada çəkim, düşündüm ki, kim olsun rejissoru. Bu düşüncələr, bu düşünməklər mənə artıq yordu. Və qərara gəldim ki, elə ən yaxşısı bunu bir sınayım. Qısa olaraq mən sizə göstərmək istəyərdim klipimi. Bəsdir. Bağırov çəkdiyi kliplə yerli şov biznesdə bir ilkə imza atdı. Hər zaman imici və ifaları təkrarlanan Abbas Bağırovun görünür indi də telefonla çəkilmiş klip ənənəsi dəbalına çevriləcək. Nə olsun da, nə olar ki, kimin bacarığı, istedadı varsa bunu eləyəcək. Mən deyə bilmərəm, bunu məndən başqa heç kim bacarmaz. Yəni bu, yəni biraz gülməli çıxar. Çünki mən elə gəlir ki, müğənnilərin arasında istedadlı olanlar var. Biz də pozitiv, məşhur və onların sevimli siması Abbas Bağırovun yeni klipini təbrik edirik.